Aqu müəllimdən çin-çinə çalışmışıq, döyüşmüşük, çətin yollar keçmişik. Aqu müəllim komandir kimi çox yüksək dərəcədə bacarıqlı insan. Aqu müəllim komandir kimi çox yüksək dərəcədə enerjili insan. Aqu müəllim komandir kimi komandir, elə də bir ailə başçısı kimi ailə başçısı. Necə ailəsinə, elə də hərbi hissənin şəxsiyyətinə qarşı elə bir münasibəti vardı. Elə bir insan ola bilməzdi ki, Raquf müəllim onun probleminə köməkli eləməsin. Elə bir əsgər ola bilməzdi ki, Raquf müəllim onu şəxsən tanımasın. Elə bir vəziyyət olub ki, biz Raquf müəllimlə minalı sahaya düşmüşük. Biz o çətinliyi Raquf müəllimin köməkliyi ilə heç hiss eləməmişik. Raquf müəllim rəhmətə gedəndən